Ey Kələkəbat ölkəsinin sakinləri, Bakı küləklər və Kələklər şəhərindən səslənirəm sizə. Bir məmurunun təkcə dişlərini düzəltdirməyə xərclədiyi pulla ayda 250 manatdan 511 il dolana biləcək xalqıma salam olsun. Beləliklə, Kanal Olçin efirində iç mal verilişini yenidən izləyə bilirsiniz. Studiyada Arzu Sayadoğludur. Bugün iç mala və malına vuracağımız çoxlu kəslər və nəsnələr olacaq. Xarici İşlər Nazirliyində keçirilən həbs etmə əməliyyatından biznesi aşıb daşan, 7 ölkəyə sığmayan deputat İqbal Məmmədovdan milyarder məmurlara və dilənçi gününə salınmış məzlum xalqın dərdlərinə dək danışacağıq. Biz sussaq, ölkədə ancaq milçəklərin səsi eşidilər. Fəhlə, özünü sən də bir insan mı sanırsan? Pulsuz kişi insanlığı asan mı sanırsan? İnsan olanın cahı cəlalı gərək olsun. İnsan olanın dövləti mali gərək olsun. Himmət demirəm evləri ali gərək olsun. Alçaq ufacıq daxmanı saman mı sanırsan? Axmaq kişi, insanlığı asan mı sanırsan? Caiz deyil insanca danışmaq füqəraya, dövlətlilərə kəndini yeksan mı sanırsan? Get vur çəkicin, işlə işin çıxma zeyindən, bir abbası gün muzdunu milyan mı sanırsan? Axmaq kişi, insanlığı asan mı sanırsan? Bəli, Mirzə Rəhbər Sabirin yazdığı bu misralar saymazyana hakimiyyətimizin xalqı qul gözündə görüşünün bir ifadəsidir desəm, yanılmaram, sanıram. Son vaxtlarda ən önəmli xəbərlərdən biri 78 saylı lirik seçki dairəsinin deputatı İqbal Məmmədovun biznes imperiyasının siyasının yayılması oldu. Baxar az saytı İqbalına deputatlıq düşən Bəxtəfər Məmmədovun biznes imperiyasının uzunca siyahısını yaymışdı. İstinad edərək onlardan bir neçəsini sizə təqdim etmək istəyirəm. Ümid edirəm ki, sadalanan hər bir biznes obyektinin adını eşitdikcə, neft və milyardlar ölkəsində niyə dilənçi günündə bir çörəyə məhkum qalmışıq? Sualının cavabını tapa biləcəksiniz. Mövzuya keçərək, bildirim ki, multimilyarder deputatımızın İçində atelləri olan biznesi, restoranları, istirahət mərkəzləri, çoxlu sayda şirkətlər qrupu, dəbdəbəli villaları və imarətləri, hektarlarla torpaq sahələri və dünyaya səpələnən Ukrayna, Türkiyə, Rusiya, İngiltərə, Çexiya, Belarus və İsveçrədə obyektlərə, mənzillərə sahibdir. Adam sanki bir sərkərdəymiş kimi yeri göyü satın alaraq bir iqtisadi işğal cəhdinə girişib. Dünyadan aparacağı 2 metrlik ağ parça olan Cənab Məmmədovun büdcədən apardıqlarını diqqətinizə təqdim edirəm. Türkiyədə İstanbul və Ankara şəhərlərində bir villa, 2 mənzil, Piran Broiler şirkəti qardaşı Çingiz Məmmədov tərəfindən idarə edilir. Şüvalan və Novxanıda villa, oldu 6, Xətai rayonu Fəzail Bayramov 11-56 ünvanında 3 mənzili, Lirik rayonunda 2 villası, elə Piran kəndində Şeben və kərpiç fabrikləri, neçə olsa yaxşıdır, oldu 11, tibbi yardım çantalarının, ki biz ona apteçka da deyirik bəzən, biznesi Azərtürk MM şirkəti Şamaxı rayonu, Göylər kəndinin yaxınlığında və Lirik rayonunda donuz firmaları, Lirik sakini Eldaniz Quliyevin əlindən alınan 60 sot torpaq sahəsi, oldu 15. Siz dinləməkdən bezib sıxıla bilərsiniz. Amma adam əksinə 10 illik müddətdə parlamentdə əyləşdirildiyi illərdə yorulmadan öz milyonlarını artırmaqla məşğul olub. Keçirik nəhəng çox milyonluqlara. Yanğın söndürmə balonlarının biznesi Azərtürk MM şirkəti, yenə Lirik rayonunda dəvəquşu ferması, Şamaxı rayonunda mal, qara və əkin, piçin təyinatlı hektarlarla torpaq sahəsi. Oldu 18, hələ deputatın biznesi bunu ilə bitmir. İngiltərədə, İsveçrədə, Çexiyada mənzilləri, Ukrayna, Belarusiya və Rusiyada ticarət obyektləri və mənzilləri, Kaspi Yıldız Şirkətlər Qrupu və buraya da təbii ki, çoxlu sayda atellər, restoranlar daxildir. Oldu 25. Tələsmin, Relax Şirkətlər Qrupu, ki bu da Lerikdədir, Relax İstirahət Mərkəzi də buraya daxildir. 27 şəhərin müxtəlif ərazilərində yeni tikilmiş binalarda mənzilləri. Üstəlik bu sadaladıqlarımız hələ bilinənlərdir. Özəl bir qeyd olaraq deyim ki, yapçı İqbal Məmmədovun oğlu Türkiyə telekanallarının birinə verdiyi açıqlamasında
bu mülklərin onlara məxsus olmasını təsdiqləmişdi. Bəli, bəli, bəs Konstitusiyamız nə deyir? Maddə 89. Azərbaycan Respublikası Milli Məclisi deputatlığından məhrum etmə və Azərbaycan Respublikası Milli Məclisinin deputatlarının səlahiyyətlərinin itirilməsi. Azərbaycan Respublikası Milli Məclisinin deputatı aşağıdakı hallarda mandatından məhrum edilir. 4-cü bənd. Dövlət orqanlarında vəzifə tutduqda, din xadimi olduqda, sahibkarlıq, kommersiya və başqa ödənişli fəaliyyətlə məşğul olduqda, elmi, pedagoji və yaradıcılıq fəaliyyəti istisna olmaqla. Görürsünüz, həm bizim dediklərimiz, həm də qanunun dedikləri. Adı vergi əməkdaşlarını döydürməkdə hallanan çoxlu sayda orderli mənzillərə sahib olan deputatın hələ bir ordeni də varmış. İqbal Məmmədovla bağlı önəmli bir qeydi də bildirim ki, o tam da qanunun deputata qadağan etdiyi biznes kommersiya ilə bağlı, yəni dırnaq içərisində sahibkarlıq fəaliyyəti ilə Azərbaycanın iqtisadi sahəsində verdiyi töhfələrə görə tərəqqi medalı ilə da təltif edilib. İç mal verilişini izləyirsiniz neft ölkəsinin sakinləri. Ölkəmizdə demokratiyum elementi çatışmır. Əziz izləyicilər, siz oğurlanıb daşınan milyardlarınızdan xəbərsiz olsaz da, bəndəniz olaraq biz məzlumların ahı üzərində qurulan dəbdəbəli xanedanlıqlardan xəbərdarıq təbii ki. Abraham Lincoln deyirdi ki, bir insanın xarakterini öyrənmək istəyirsənsə, ona əmr yetkisi ver, yəni vəzifə ver. Eynən bizim quldur və xalqın pulunu oğurlayan cinayətkar məmurlarımızı tanımağı test edəcək fikirlərdir. Necə deyilirdi? Alma məzlumun ahını çıxar ahəstə ahəstə. Elə ötən həftə Xarici İşlər Nazirliyində keçirilən əməliyyat tədbirləri və Qarabağımızı geri almaqda diplomatik sorumlu olan bu qurum da məlum oldu ki, rüşvət, korrupsiya və qanunsuzluq girdabına bulaşıb. Hələ illər öncə Məmməd Yarovun Azərbaycan dilini bilməməsi səbəbindən xalqın haqlı tənqidlərinə məruz qalması mətbuatda bir çox Azərbaycan diplomatlarının səfirlik ərazilərini özəlləşdirməsi xəbərləri və şəxsi maraqları üçün torpaq, əmlak almaq kimi maklerliyə girişməsi, daha sonra baş dip, daha doğrusu dup lom atımızın Amerikada çox milyonluq əmlaklarının üzə çıxarılması, Ermənistanın qarşısında susqun və acizanə üslubda lal olması, diplomatiya və diplom Atiya idarəsində oturanların cinayətə bulaşmasını bəlirləmək və əməliyyat keçirmək üçün yetərli idi. Amması da buradadır ki, məlum əməliyyatın aylar sonra gerçəkləşdirilməsi sadəcə xalqı aldatmaq və fikirləri yayındırmağa hesablanmış bir addım idi. Digər tərəfdən, saatlıda həmin günlərdə yaşanan su etirazlarından fikirləri uzaqlaşdırmağı da xidmət edirdi deyə bilərik. Təbii ki, yaşadığımız acı taleyimizdə İllərdir susan, sosial məsuliyyətdən yayınan və susturulan toplumun böyük kəsiminin də suçu var. Ömər Xəyyam babamız deyirdi ki, cəlladına aşiq olmuşsa bir millət, istər əzan, istər zınqrov dinlət, etiraz etmirsə sürü kimi illət, layiqdir ona hər cürə zillət. Dəyərli cəmaat, cama at demirəm. Sizə xoxanlarınız, fırıldaq falçılarınız kimi. Onlara çox da inanmayın. Xoxanlarınız, xortanlarınızdan xəbər vermək istəyirik. Bəzi siyasətçisi, həkimi, müəllimi, mollası, hərəsi bir dəllallıq edir millətin başında. Bax, Molla Nəsrəddində yazılan bu misralardakı kimi. Əvvələn mən molla ola müsəlman qardaşlarıma vəz edən vaxt deyirəm. Bir Allaha sitayiş edin, bir Peyğəmbərə və imamlara itayət edin. Amma siz deyirsiniz, Allaha da sitayiş edin, Peyğəmbərə də sitayiş edin, imamlara da, mollalara da, dərvişlərə də, ilan oynanladanlara da, fala baxan, tas quran, dua yazan, cadükün, həmzad, əcinnə, kəlilə, dinnə, şeytan, div, mərrix, sərrix, tərrix, amax, saşan, küflə qurdu, mığmıq, mozalan bunların hamısına sitayiş edin. İkincisi, mən molla olla, mollayam, deyirəm. Amma mən müsəlman qardaşlara deyirəm. Ey müsəlmanlar, gözünüzü açınız, mənə baxınız. Amma siz mollalar deyirsiniz ki, ey müsəlmanlar, gözünüzü yumunuz, mənə baxınız. Neçə ki, bizə
gözünüzü yumun, uyuyun deyənlər dinləyəcəyik. Xalq olaraq onlara inanacağıq. Taliyimiz uçurumla salamlaşmaq olacaq. Dəyərli izləyicilər, oyanmaq, ayağa qalxmaq zamanıdır. Bilirsinizmi, az-az ölürük hər gün, itirdiyimiz günlərə varmadan. Az-az ölürük hər gün, yağışdan, havadan bəhs edər kimi. Birazdan nəinki miting, yaşamaq da icazəli olacaq. Hələ ki icazəsizdir, yaşayaq, daha doğrusu sürünək demək istəyirəm. Hökumət bizimlə polisləri ilə çirincağaz, müxalifətlə bowling, yəni kim istəyir, vurur, aşırır, xalqla at çapma, Rusiya ilə isə judo, judo yumşaq yol deməkdir. Onlardan çəkinirlər axı. Avropa ilə isə qoz-qoz oynayır, ABŞ-la mı? ABŞ-la heç oynamır, çünki ABŞ cığallığı sevmir. Hökumət demişkən, bizim hökumətimizi hələ də anlamaq olmur. Əvvəlcə xalqa regionların sosial-iqtisadi inkişaf nağılları tirajlandı, sonra 1,5 milyon iş yerləri, müəssisələr, obyektlər açılıb və s. ədəbiyyatları ardından idmanla, idmançılarla öyünməyə başladılar ki, bugün bir çox idmançının dolanmağa belə pulu yoxdur. Bizi xaricdə təmsil etməyə idmançı tapa bilməyib də, pulu ilə muzlu oyunçular dəvət edirlər bugün. Dediyim odur ki, idman adlı bu uğurlardan əsər əlamət qalmayıb. Daha sonra Zato Azərbaycanın hərbi büdcəsi Ermənistandan 3 dəfə çoxdur deyildi. Davamında analogsuz inkişaf temasına start verildi. Bəlkə biraz yavaşlayaq röyaları, sonrasında isə devalvasiya, böhrandır. Sırayışa hazırlayırıq açıqlamalarını səsləndirdilər. Beləliklə, manat cibdən və əldən və dəyərdən getdi. Ardından hər soruşulana xəbəri yoxdur. Yanıltmazları və bitməyən yuxulama nağılları, narkozları tirajlanmağa başladı. Sonuçda nə kəramətdirsə, kosmik inkişaf edən ölkənin idarə edici iqtidar sahibləri milyarder olublar. Ancaq analogsuz ölkənin vətəndaşları bir qarın çörəyə işə məcbur buraxılıblar. Konstitusiyanı qanqstusiyaya çevirdiniz, cənablar. Xalqa qan uddurursunuz, gündəminiz ancaq işsizlik, yoxsuzluq, məmur oğurluqları, ac buraxılan toplum, bankların əsarətində qalan xalq və şərləmələrə və baskılara məruz qoyulan siyasi təşkilatlar. Neftdən satılan 300 milyard dollar pul silinmək üçün statik gəlirsiz iqtisadiyyata axıdılaraq betona, daşa, divara gömülür. İnsanların alın təri ilə qazandıqları zəhmət, haqları, maaşları aylardır verilmir. Gənclərimiz birilərinin varlanması və bizi maddiyən güclənib xalqımızı daha rahat zəiflətməsi üçün günahsız yerə həbsə atılırlar, şərlənirlər. Saytlarımız intihar xəbərləri ilə doludur. Məzlum xalq boğazına bir tikə çörək üçün Rusiyaya nökərçiliyə, Almaniyaya isə kimsəsizlər evində qaçqın statusu almağa belə razı qalmağa məhkum buraxılıb. Green Card lotereyasına udmaq tipik bir Azərbaycanlının ən böyük arzusuna çevrilib. Ölkəmiz cəngənlik qanunları ilə yönəldilir. Şapkamızı önümüzə alıb, yaxşı-yaxşı düşünməyin zamanıdır, dəyərli dostlar. Şapka demişkən, şapka gəlsin. Soruşuram, necə çağırıb adlandıraq bir çoxu korrupsioner olan məmurların idarə etdiyi ölkəmizi? A. Normal ölkə ya anormal ölkə? Sadəcə bir şəxsin örnəyi üzərindən öz fikirlərimi izah edin. Bu ölkə normal ölkə deyil, əziz soydaşlarım. Bu ölkə normal ölkə olsaydı, 10 milyonluq əhalinin yarısını təşkil edən kişiləri aşağılayan, Azərbaycanda bir dənə kişi var deyən Hacı Bala Abutalıbov bu ifadəsinə görə dərhal üzr istədilib cəzalandırılardı. Şəhər meri də təyin edilməzdi. Normal ölkə olsaydı, jurnalist görəndə qəbirdə ölü görürəm deyən şəxs, 3 milyon yarımlıq əhalisi olan bu ölkənin paytaxtına mer təyin edilərək bütün ölkə əhalisi öz paytaxtında layiq olmadığı merlə cəzalandırılmazdı. Bu ölkə normal ölkə olsaydı, Hacıbala kimi Azərbaycan dilinin qrammatikasını kafi bilən bir ölkənin dövlət başçısına dənə, bir dənə kişi var, o da bizim prezidentimizdir deyən şəxs dərhal cəzasını alardı. Çünki əvəzliklərdə insanlar dənə deyil, numeratif söz olaraq nəfərlə söylənilməlidir. Normal ölkə olsaydı, Hacı Bala mətbuata yerimə məndən ağlısı təyin edilsə, sevinərəm, deyə bilməzdi. Bu yazdıqlarım hələ təkcə bir nəfərin, Bakının keçmiş icra başçısının dedikləridir. Etdikləri isə yaşadığınız Bakıda göz qabağındadır. Şəhərin dağılan küçələri, kanalizasiyalar,
kasıbların pulları hesabına kaldırılan gövdelenler ve bu nitkilerle alçaldılan insanlar. Ne deyim, eğer Bakıya təyin edilecek en ağıllı mer Hacı Bala, elə həm də Hacı Baladırsa, hər ötən illərimizi zülmətlərimizdən dolayı Şamla axtaracaq. Artıq rəhimsiz zülmətlərdən deyil, şamsızlıqdan narahat olun. Biz doğrudan da ziyalılarsız, cəmiyyəti işıqlandıran mətbuatsız, şamsız qalmışıq. Rəhmət bizə, rəhmət sənə Cavidlər, Mirzə Cəlillər, Zərdabilər, Sabirlər. İçmal verilişi yekunlaşmaq üzrədir. Kanal 13 nefrində çox maraqlı verilişlər sizi gözləyir, dəyərli izləyicilər. Digər vətəndaşlarımızın da bu cür verilişləri izləməsində müsbət töhfə vermək üçün videoyu bəyənib, fikirlərinizi yazmağı, paylaşmağı və yaxın dostlarınıza verilişimizi önərməyi unutmayın. Bizim sizə çox ehtiyacımız var. Beləliklə, verilişimiz yekunlaşdı. Sonda sizə sağlamlıq arzulayıram, sağ olmaq arzulayıram. Gələn verilişdə görüşənə dək.